Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve ala Aliyyin emiril mu'minin ve ala Fatimetiz Zahra ve ala Hasan ve Hüseyin ve Ali ibn Hüseyin ve Muhammed ibn Ali ve Cafer ibn Muhammed ve Musa ibn Cafer ve Ali ibn Musa ve Muhammed ibn Ali ve Ali ibn Muhammed ve Hasan ibn Ali ve Hüccetil Kaimil Mehdi. اللهم صل على جميع الأنبياء والمرسلين والشهداء والصديقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات أوصيكم ونفسي بتقوى الله Ayın 25-i, fevral ayının 25-i səhv demirəmsə, səhv desəm düzəldərsiz, bildiyimə görə fevral ayının 25-i Rəcəb ayının 1-nə təsadüf edir. Rəcəb ayı fevral ayının 25-i daxil olur. İcazə versəydiniz, bir neçə dəqiqə, çox qısa bu ayla bağlı, Rəcəb ayla bağlı danışaq. Ümumiyyətlə, insan ömründə bu 3 ay ibadət fəslidir, yenilənmə dövrüdür. Yəni, qəlbin baharıdır, ruhun baharıdır, mənəviyyat fəslidir bu 3 ay. Bu 3 ay ən münasib fürsətdir dəyişmək üçün. Bu 3 ayın xüsusiyyətidir bu. Bunda belə bir xüsusiyyət qoyub Allah. Həyat tərzinin dəyişməsi üçün, daxilən təmizlənmək üçün çox gözəl fürsətdir ki, yaxşı oldu ki, elə bu cümə təsadüf elədi Rəcəb ayının ərəfəsinə. Mən də bu barədə danışım sizin üçün qısa olaraq. Allah qonaqlığı deyilən bir anlayış var. Obrazlı ifadə deyil. Həqiqətən də insan Ramazan ayında Allah ziyafətinə yollanır. Bu barədə ətraflı keçmişdə danışmışıq deyə dayanmaq istəmirəm. Bu qonaqlıq hazırlıq tələb eləyir. Bu 2 ay Allah rəhməti, öz rəhməti ilə bizə müəyyən eləyib ki, biz o görüşə, o ziyafətə hazırlaşaq. Bu çox mühüm aylardır. Mən desəm, Rəcəb ayının adını bir cümlə ilə necə ifadə eləmək olar, bir hansısı bir ifadə ilə Rəcəb ayı haqda danışmaq olar. Deyə bilərəm ki, Rəcəb ayı ümid ayıdır. Rəcəb ayının xüsusiyyəti budur ki, Rəcəb ayı ümid ayıdır. Bu ay dua ayıdır. Dua nə deməkdir? Dua budur ki, yəni insan ümid edir dəyişilsin nəsə. Duanın içində ümid var deyə dua qiymətlidir. O ki, Allah buyurur Quranda, Uduni əstəcib ləkum. Dua edin, məni çağırın ki, mən cavab verəcəm. Yəni, mənə ümidli olun, nikbin olun, pozitiv olun. Həmişə işıqlı nöqtə axtarın. Yalancı ümid yox. Həyatın çətinliklərini gizlədir, uğurlarını qabardır. Deyir ki, pozitiv ol. Pis şeylərdən danışmayaq, yox. O pis hesab olunan şeylərdə bütün həyatı olduğu kimi görüb, ümid tapmaq, yaşamaq üçün. Pozitivlik əslində budur. Reallığı gizlədib, özü aldadıb ümidlənmək yox. Allah bizə reallığı başa salır. Deyir, həyat çətindir, filan, hər şey olduğu kimi deyir. O treninglərdəki kimi yox. Ya məsələn, səhər verilişlərindəki kimi yox. Nəysə, belə pis şeyləri ya da salmayaq, pozitiv olaq. Yox, Allah pis şeyləri də pis sayıla biləcək. Pis şey, ümumiyyətlə, yaxşı şey nisbi anlayışlardır. Bütün bunları xatırladır, sonra deyir, ümidli ol, pozitiv ol. Həyatın bütün çətinlikləri, keşməkeşlərini görə-görə. Uduni əstəcib ləkum, dua edin, çağırın, cavab verim. Ən yaxşı fürsət hansıdır? Rəcəb ayı, Şaban ayı, mübarək Ramazan ayı. Siz Allah duasına baxın, görün necə ümid verir. Rəcəb ayının gündəlik duasıdır. Xahiş edirəm, qısa duadır, namazdan sonra hamı oxusun. Oxusun bunu və başa düşərək oxusun. Duanın hamısını tərcümə eləməyəcəm. Onsuz da qısadır, mən bir-iki cümləsini tərcümə eləyəcəm. Ya mən ərcuhu li kulli xeyr və amənu səxətəhu əndə kulli şər. Bu, ya mən ərcuhu li kulli xeyr, yəni ey o Allah ki, bütün xeyirlər ondan gözlənilir mən tərəfindən. Bütün xeyirləri ondan gözləyirəm. Ey o Allah ki, ancaq xeyir intizarındayam. Gözləntim ancaq və ancaq xeyirdir səndən. Və bütün şərlərdən sənə sığınıram.
Sənə gəlib sığınanda bütün şərlərdən amanda hiss eləyirəm özümü. Ey o Allah ki, bütün xeyirlərdə, xeyirlər üçün ona ümidliyəm. Mənim səndən gözləntim ancaq budur ki, bütün xeyirlərdən məni məhrum eləməyəcəksən. Bütün xeyirləri mənə qismət edəcəksən. Sonra, ya mən yu'til kəsirə bil qəlil. Ey, aza çox verən Allah. Az bir işə çox mükafat verir. Bəndənin qızdırması qalxıb deyir, səhərəcən başına dolanır Allah ki, bu, mən buna filan qədər savab yazaram. Namaz qılır, alnını qoyur səcdəyə, deyir, rəhməti ona qədər bürüyür bəndəsin ki, mələklər təəccüb eləyir. Heç nəyə nəzə verir, heç nəyə. Ey aza çox verən, çox gözəl duadır. Ya mən yu'ti mən sələ, ey ondan istəyənə əta eləyən. Kim istədisə kifayətdir, bəxş eləyir. Ya mən yu'ti mən ləm yəsəlhu və mən ləm yarifhu. Ey o Allah ki, ondan istəməyənə də verir. Onu tanımayana da verir. Bütün günü döyüşür, deyir Allah yoxdur. Heç istəmir də. Hamısı Qədir Gecəsinin söhbətləridir. Həmişə danışmışam, yenə də danışacağım. Amma heç zaman təkrardan çəkinməyin. Təkrar insanın ruhunda hər dəfə fərqli təsir göstərir. Quranda Allah ona görə bəzi şeyləri təkrar eləyir ki, ruhda otursun. Demək ki, bildiyi də, hə, sən hər şeyə qadirsən. Yox, hikmət var. Onu bilsən, belə davranmazsan. Bilmirsən deyə təkrar yadına salır. Deyir, ey tanıyana da, onu tanımayana da verən, ondan istəməyənə də. Bunun düz hədisi, rəvayəti budur ki, Həzrət Musa Allahla münacata gedəndə kafir deyik yolunu kəsdi, dedi ki, Allahla göyə danışmağa gedirsən, cəmaatı dolamısan, Allahla danışmağa gedirsən. Əgər o Allahın varsa denən ki, mən onu heç qəbul eləmirəm, inanmıram, heç onun nimətlərini də istəmirəm, bugündən məni məhrum eləsin, görüm ki, var. Görüm var da göstərsin varlığını. Həzrət Musa gedir Tur dağına münacat eləyir, utanır da ədəb eləyir. Qayıdır gedəndə Allah deyir, deyən, mənim peyğəmbərim, bəndəmin mənə sözü vardır, çatdır. Deyir, özün şahidsən, mən o sözləri deməyə utanıram. Deyir, de görüm bəndəm mənə nə dedi. Dedi ki, mən heç səni tanımıram, heç nimətlərini istəmirəm, heç ümumiyyətlə Allahlığı qəbul eləmirəm, heç mənə nimətin də lazım deyil, hünərim var kəssiz nimətimi. Göstər ki, varsan. Allah nə cavab versə yaxşıdır? Cavab verir ki, mənim bəndəmə mənim salamımı çatdır. Denən ki, o bəndəlikdən əl çəksə də Allahlığımdan dönən deyiləm. Denən bəndəmə arxayın elə ki, ona nemətlərimi yenə verəcəm. Neməti kəsməklə mənə inanmaq lazım deyil. Mən nemətlərimi yağdırmaqda davam edəcəm. Həzrət Musa gəlir bu məğrur diyanıb yolun üstündə, deyir, didin Allah'a sözlərimi, deyir, bəli. Deyir, hə, nə dedi? Kəsmir neymətlərin. Deyirdi ki, mənim Allahım əvvəla sənə salam göndərir. İkincisi deyir ki, mənim bəndəm bəndəliyindən əl çəksə də mən niyə Allahlığımdan əl çəkməliyəm? Neymətimi istəmir, istəməsin, verəcəm. O üz çevirir, mən üz çevirməyəcəm. Deyib, bunu danışa birdən Həzrət Musa baxdı ona, deyir, gördü, diz çöküb ağlayır. Ağlaya-ağlaya göz yaşı içində deyir ki, Musa nə gözəl Allahım varmış. Mən niyə indiyəcən tanımamışam? Gördün necə inandırdı özünə? Nimətini kəsməklə yox, nimətini artırmaqla. Dedi, mənə başa sal, necə inanım ona tez? Onsuz qala bilmərəm. Və iman gətirdi. Rəcəb ayının duasında bunu deyir. Deyir ki, ey tanımayana, ondan istəməyənə verən. Peyğəmbərlərinə Həzrət İbrahimə deyir ki, Həzrət İbrahim gedir bir kafiri, bunu da eşitmiş sizin məşhur rəvayətlərdir. Deyir ki, bir nəfəri götürür, gəlir evinə. Heç vaxt tək çörək yemirdi də, qonaqpərvər adamıydı. Xəlilullahdır, süfrəsində həmişə adam oturur. Gedir görsün kim var, görür heç kəs yoxdur, görür bir nəfər adam işləyib, yorulub, fəhlət də. Oturub indi belə deyə də, quru çörəyi doğru, atır suyun içinə, sındırır əlinlə. Deyir, dur gəl, gedək, sən nahara mənlə qonaq ol. Deyir, əşi, qoy çörəyimi yiyirəm, sən Allah. Deyir, yo, dur gəl, dur gedək. Gətirir evinə onu, otururlar Peyğəmbərin süfrəsində, Həzrət İbrahim götürür, Bismillah. Bu da götürür yeməyə başlayır.
Baxır Həzrəti İbrahim biraz tünd gedir də İbrahim peyğəmbər. Deyir ki, Bismillahın hanı bəs? Deyir ki, nə Bismillah? Deyir, Bismillah da Allahın. Deyir, mən Allahsa tanımıram ki, mənə Bismillahla. Deyir, Allah tanımayanla mən bir süfrədə oturmaram. Dur. Çıxır gedir. Deyir, o, mən deməmişdim, xahiş eləməmişdim mən evvə çağırasan. Zorla gətirmsən indi, çıxardırsan. Gedir. Cəbrail nazil olur, deyir, İbrahim, 40 ildir onun ruzisi mənim əlimdə idi Allah. Deyir, bir dəfə sənə tapşırdım, neynədin, aləm qarışdırdım. Başa düşür, qaçır, qaça-qaça gedir, yapışır ondan, xahiş edirəm, gəl gedəyin, deyir, əşi, əl çək məndən, oturub sürəyimi yirdin, yapışdın, gəl, indi təzdən ged, gəl, nə istəyirsən sən? Deyir, gəl də gəl, heç nə. Deyir, Bismillah deməyəcəm, amən. Bismillah deməyəcəm. Deyir, ev yoxdur, neynirsən, elə gəl. Oturur, çörək yiyəndə deyirsən, kimsən, niyə qovdun məni, niyə təzdən qəbul edin? Deyir, İbrahim eşitmirsən, Xəlilullah, deyir, bəli, o mənəm, Allahın peyğəmbəri. Deyirəm, çox yaxşı, bəs niyə dalımca gəldin? Allah mələk göndərdi, mənə xəbər elədi ki, sənə qarşı insafsızlıq elədi. Deyir, bir an fikirləşdi, dedi ki, dostunu, onu tanımayanın ayağına göndərən Allaha gərək inanasan, gərək ona bəndəli eləyəsən. Bu, Allahı tanıttırır peyğəmbərlər bizə. Bunları başa düşəndən sonra artıq, üzr istəyirəm, artıq insanın ümidi ki, çoxalır, başlayır belə dua eləməyə. Çünki bildi də kimə müraciət edir? Ətini bi məsələti iyyak cəmiə xayri dünya və cəmiə xayri l-axirə. Vəsrif anni bi məsələti iyyak cəmiə şərri dünya və şərri l-axirə. Bildim ki, sən bu Allahsan, onda cürət tapdım bu şeyləri istəməyə. Nə istəyirəm? Bütün dünya və axirət xeyirlərini mənim səndən istəməyimlə ver. İstəməyənə verirdim, mən ki, istəyirəm, ver. Və bütün dünyanın axirətin ziyanlarını məndən uzaq elə. Bunu da mən özüm səndən istəyirəm. Və bu şəkildə Allahla münacat eləyir. Yadda saxlayın, sizin kiçiyiniz kimi, kiçik qardaşınız kimi bunu deyirəm ki, insan Allahdan ümid elədiyi qədər alır, gözlədiyi qədər alır. Nə qədər gözləyirsən, nə ümid eləyirsən odur. Bu həyatsızlıq deyil, bu rəhmətə sığınmaqdır. Nə qədər deyirən ki, mənim gümanım çoxdur ki, sən məni bağışlayacaqsan. Vəssalam, bundan başqa inanın mənə, heç nə istəmir. İnanın mənə. Kim əksin desə inanmayın. Allah bu qədər istəyir. Bu namaz da bunun üçündür. Nə deyir vacibdir? Bu ümidi yaratmaq üçündür. Yoxsa namaz adamı heç yerə çatdırmır. Namaz insanda özündən ümidsiz eləyir. Adam ibadət eləyir, çarpışır, görür ki, yox, qarşılıq verə bilmir. Qoyur qırağa, qoyur qırağa, o mənə yoxdur, tərk eləyir. Axıra qədər peyğəmbər kimi qılır. Amma baxır, görür ki, qılmaqdan bir şey çıxmır. Deyir, bu namazımı bəhanə elə sadəcə. Mən namazımı arxalanmıram. Bu, ümid qığılcımı yaratmaq üçündür bütün bu əməllər. Bədir döyüşündə sayvuz azdır, Quran buyurur, qalib gəldiniz. Niyə? Çünki sayvuz az idi, təchisadınız zəif idi, mənə inamınız güclü idi. Mənə sığındınız, ümidinizə müvafiq davrandım, qələbə çaldınız. Huneyn günü təchisadınız çox, ordunuz güclü, düşməndən qat-qat güclüsüz, amma arxalandınız, təchisadınıza məğlub oldunuz. Sizin mənə münasibətiniz ümid qədərdir, mənə sığınmaq qədərdir. Qiyamətdə də belədir. Bu hədisdə Qədir gecəsindədir. Siz icazə verin, bu yerdə bunu deyim və sözümü yavaş-yavaş yekunlaşdırım. Həmin o qiyamətin ən qorxulu halında deyib, əmr olunlar ki, bəndəni cəhənnəmə aparın. Qolundan tutub aparırlar. Deyir, görürlər ki, bu arxaya baxır. Cəhənnəmə getmək istəmir elə bil. Deyir, elə bir bəndəmin mənə sözü var, saxlayın. Nə sözüm var? Deyir ki, heç güman eləməzdim, inanmazdım ki, mən cəhənnəmə aparasam. Heç güman eləməzdim. Mən dünyadaykən günah eləyirdim, amma ümid eləyirdim ki, məni bağışlayarsın. Deyər ki, buraxın, buraxın, qollarını buraxın. Sonra maraqlı söz deyər. Deyər, izzət və cəlalıma and olsun ki, yalan deyir. İzzət və cəlalıma and olsun ki, yalan deyir. Dünyada mənə ümid eləməyib. Dünyada mənə bir an bu ümiddə olsa, heç iş bura gəlib çatmazdı. İndi ki, burada bu ümid yaranır. Bıraxın onu. Ümidinə uyğun davranacam onunla. Bu hədisi mən deyəndə bəziləri deyir ki, yox, ola bilməz.
Onda hamı elə olmurdu. Adam var, qiyamətdə də ümidlənə bilmir. Orada da ümidlənsə, bağışlayar. Ümidlənə bilmir. Qışqırır, bağırır, ümidlənə bilmir. Ümidin qədər, ümidi və uyğun şəkildə sizinlə davranır, bizimlə davranır. Bizim günahımız savabımıza uyğun yox. Biz günah niyə pisdir? Günah ümidi zəiflədir. Günahın təbii bir təsiri budur ki, günahdan sonra insanın ümidi azalır. Ona görə. Günahdan sonra ümid eləmək həyasızlıq deyil, rəhmətə sığınmaq. O bir cüz həyasızlıq nədir? Əşi, boş şeydir, mənim. Yox, bir də var insan eləyir, nəfs onu aldadır, amma deyir, mən ümid varam ki, sən məni bağışlayacaqsan. Ən böyük günah məyusluqdur ki, o bağışlanmış. Neynə sən də elə ümidivi itirmə, Allah deyir, ümidə uyğun davranacaq. Ümid elə. Bu bir cümləyə inansaq bəsdir Rəcəb ayında. Ya mən ərcuhu li kulli xeyr. Ey Allah ki, bütün xeyirlər ondan gözlənilir. Bu bir dənə cümləyə inansaq bəsdir. Əl çəkmə xoşu gəlir ki, yox, mənim ümidim var, məni bağışlayacaqsın. Ümidim var. Mən bir dənə söz deyim, yadıma düşdü. Nüdübə duasının əvvəlində belə bir söz var. Deyir ki, sən peyğəmbərlərdən, imamlardan əhd aldın. Əhd aldın. Və onlar sənə söz verdilər ki, gedib dünyaya insanları hidayət edəcəklər, özləri azğın yola düşməyəcəklər. Və alimtə minhumul vəfa, sən gördün, bunlar düz deyirlər. Onları axırlarından xəbərdar elədin. Onları əmin elədin ki, gördün, düz söz verdilər. Hələ dünyaya gəlməmiş ruh aləmində. Söz verdilər, sən gördün, düz deyirlər. Dedin ki, axırız, bəlli elədin də axırlarını. Arxain elədin. Onlar imtihana bizim anlamımızda gəlmir, görək nə olacaq. Yox, onlar bilir nə olacaq. Ne üçün? Və alimtə minhumul vəfa. Gördün ki, düz deyirlər. İnandırım sizi biz də bir dəfə Allaha söz versək. Ki, bax, Rəcəb ayı daxil olanda ki, mən sənə ciddi söz verirəm. Özdə özüvə söykənib yox. Elə öz rəhmətvə sığınıb söz verirəm ki, mən day dəyişəcəm. Sözündə düzdüyü görsə, sözündə düzdüyü görsə. Necə peyğəmbərləri, imamları seçir, Rəcəb ayının birinci gecəsi səni də seçəcək və səni arxain eləyəcək. Və sən elə bir mərhələyə çatırsan ki, o arxainlıqdan azğınlaşmayasan. Bircə dəfə ona ümid eləyib, ona arxalanıb söz versə ki, bax, mən day qutardım, düzəldim mən. Amma ciddi desə, Allah mələklərinə deyəcək ki, bu düz deyir. Bu düz deyir. Bunun aqibətindən özü xəbərdar olacaq. Hansısa yolundan xəbərdar olacaq. Gördü ki, Həzrət Əli düz deyir. Anasına dedi ki, Kəbədə dünyaya gələcək bu. Bir adam Kəbədə doğulursa, axırı bəllidir. Kəbənin divarı yarılırsa, doğulursa, vəssalam. Nə qədər sən Quranda təkrar edirsən ki, innəkə İnnallaha ala kulli şeyin qədir. Biz bir dəfə buna inanaq. Allah hər şeyə qadirdir. Yəni mənim kimi biçarə, mənim kimi günahkar, mənim kimi çox pis özümə deyirəm, pis insanı da dəyişməyə qadirsən. Gücün çatar, bacararsan. Sən hətta məni dəyişməyi bacararsan. Və bu məntiqlə. Rəcəb ayında Allahla münacat eləsək, bilirəm də bacararsan. Quranda neçə dəfə təkrar deyirsən ki, mən bacararam, bacarığı məndə göstər. Hamı da heyran qalsın, desin, bu dəyişdisə Allah qüdrətdir doğrudan. Bu da dəyişdi. Bax, bu inamı Rəcəb ayının əvvəlində Allah bizə aşılayır ki, bu iki ay və mübarək Ramazan ayında bu inamla Allah qapısına gedək. Ümid varam ki, Allah... Bilirsiniz, bizim dinimiz ümid dinidir. Fikir verin, intizar fəlsəfəsi. Axır deyir, imam zamanın zuhuru. Bu məlumatı verir Allah insana. Bir oyun oynayırsan elə bil, axırda deyirsən qalibsən. Görün, nə qədər pozitiv bir dindir bu. Əvvəldən sənə vəd verir ki, sən oynadığın oyunda qalibsənsən. Oyunun axırını oyuncuya xəbər versin, necə olar? Bizdə ümid yaratmaq üçün deyib, bu dünya Allah vədə verir ki, dünya salih qullarına miras qalacaq. Yəni, bu dünyanın sonu şər xeyrə qələbə çalmayacaq. Bunu mən deyirəm. Bu sözə inandın.
Artıq dünya dağılsa da həmişə deyirsən mənə söz veriblər. Bax sənin ümidini yoxlayır. Onda irad tuturlar ki, belə olsa onda adam deyər ki, yaxşı olacaq, mən nə edim? Xeyr. Onsuz da yaxşı olacaq, amma sən də adını yazdır ki, o yaxşı olmağa mən də bu xidməti elədim. Adını bir yerə yazdır. Onda adam həm ümidlənir, həm fəaliyyət göstərir. Allah deyir, mən onsuz da düzəldəcəm. Kim adını yazdırdı, yazdırdı. Hər bir hökmü bu dinin, xüsusən bizim məktəbimizdə ümiddir. Ümidə söykənir. Ona görə də bizim ümidsiz olmağa haqqımız yoxdur. Nə millətimiz haqqında bədbin olmağa haqqımız yoxdur. Müsəlman düzələn deyil, biz bugündəyik filan. Bu şeylər hamısı şeytanın vəsvəsəsidir. Biz düzəlmişik, düzəlmə yolundayıq, bizdən asılıdır, bizim iradəmizdən asılıdır. Biz Allaha sığınaraq boynumuza düşən işləri görsək, biz dünyanın ən öndə gedən nümunəvi xalqına çevrilə bilərik. Bu inam toxumlarını Allah özü səpir qəlblərdə və həm mənəvi, həm ictimai, hər baxımdan bu inkişaf ümidi insanda olmalıdır. Bu, boş ümid deyil. Bu, tutarlı ümiddir, dəlillə sübuta əsaslanan ümiddir. Allah bu ümidi qəlbimizdən çıxartmasın inşallah. 26 fevralda Xocalı soyqırımının növbəti il dönümüdür. Bizim tariximizin ən qanlı səhifəsidir, qanlı səhifələrindən biridir. Yəni, onun haqqında danışmaq, artıq hər il biz danışmışıq, danışmasaq da bilirsiniz. Yəni, dünyanın ədalətsizliyini üzə çıxaran əsas hadisələrdən biridir. Müasir bugün insan haqlarından danışan, böyük dəyərlərdən dəm vuran dünyanın necə bir xalqın faciəsinə biganə yanaşdığının göstəricisidir. Bu, bizə bir daha Xocalı hadisəsində bizə özünə inamı aşılayır ki, biz özümüz, kimdənsə kömək güdmədən, gözləmədən özümüz taleyimizi dəyişə bilərik və torpaqlarımızı azad edə bilərik. Mütləq bu baş verəcək inşallah və bizim xalqımızın iradəsi ilə gec-tez inşallah bu baş verəcək. Allah bu işdə bizə yardımcı olsun, torpaqlarımızın uğrunda canını fəda eləmiş şəhidlərimizi Kərbəla şəhidlərindən ayrı salmasın inşallah. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Hacətlərimizi rəva elə. Bağışlamamış bizi bu dünyadan aparma. Dünya axirətimizi abad elə. İbadətlərimizi, naqis əməllərimizi öz böyüklüyündən bizdən qəbul elə. Rəcəb ayının, Şaban ayının, mübarək Ramazan ayının feyzindən bizi bir nəsib eləmə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. İltiması dua eləyən, dua istəyənlərin hacətlərin rəva elə. Qarabağımızı azad eləməkdə bizə kömək elə. Bu torpaqların uğrunda canını fəda eləmiş əziz şəhidlərimizi, Xocalı şəhidlərimizin hamısının ruhun bizə duası elə. Əskərlərimizi, zabitlərimizi, ordumuzu hifz elə. Bayrağımızı dünyanın hər yerində uca elə. Bizi bundan artıq bir-birimizə mehriban elə. Verdiyin neymətlərin qədrini bilməyə bizi müvəffəq elə. Verdiyin neymətləri əlimizdən alma. İmam Zaman aleyhissalamın zuhurunu tez elə. Əudu billəh minəşşeytanirracim, bismillahirrahmanirrahim. İnna əğtaynəkəl kəlfərə fəsallilli rabbikə vənxər. İnna şənəkə vəl əbtər. Sədəqəllahu aliyyül azim.